Lerik və Astaranın şəfalı dağlarından süfrənizə əvəz edilməz vitamin immunun gücləndirici təbii bal gətiririk. 3 kilogram alana da 1 kilogram hədiyyə. Sifariş etmək üçün aşağıdakı nömrələrdən müraciət edə bilərsiniz. Azərbaycanın Şuşa şəhəri yaxınlığında ərazinin minalardan təmizlənməsi zamanı Rusiyalı əskər həlak olub. Bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Vesni Kafkaz bu hadisədə məsuliyyətin Ermənistan Silahlı Qüvvələrinin, xüsusən də Qarabağda minalanma ilə məşğul olanların üzərinə düşdüyünü bildirib. Bakı tam xəritəyə sahib ola bilməzdi, çünki Azərbaycan ordusu orada deyildi və erməni qüvvələri heç bir məlumat paylaşmağı düşünməyiblər deyə məqalədə bildirilib. Məgər erməni ordusu xaotik şəkildə minanı har gəldi səpəliyib və yerini də qeydə almayıb. Əgər belədirsə, bu Ermənistan Müdafiə Nazirliyinin səhlənkarlığını təsdiqləyir deyə müəllif əlavə edib. Vurğulanıb ki, Ermənistan 10 noyabr müqaviləsini imzalamaqla qanunsuzluğun bütün məsuliyyətini öz üzərinə götürüb. Ermənistan tərəfi minalanan sahə barədə mükəmməl biliklərə sahibdir, lakin Rusiya tərəfinin davamlı istəklərinə baxmayaraq bu məlumatı bölüşmür. Bu səbəbdən də hadisə üçün məsuliyyəti öz üzərinə götürməlidir deyə Vesnik Qafqazada qeyd edib. Dekabrın 18-də Belçika Nümayəndələr Palatasının Baş Məclisi tərəfindən qəbul edilmiş Dağlı Qarabağla bağlı qərar nə tarixi, nə hüquqi, nə də meydandakı faktlara uyğundur. Türkiyə ilə bağlı əsassız iddialar və ittihamların da yer aldığı bu qərarı rədd edirik. OXAZ-ın məlumatına görə, bu barədə Belçika Nümayəndələr Palatasının Dağlı Qarabağla bağlı Azərbaycanı tənqid edən və Ankaranı regiondakı sabitliyi pozan, müdaxiləyə son verməyə çağıran qanun layihəsinə cavab olaraq Türkiyə Xarici İşlər Nazirliyinin yaydığı bəyanatda deyilir. Sənəddə bildirilir ki, qərar Belçikalı parlamentlilərin qərəzli davrandığının və daxili siyasətdə dar maraqların girovuna çevrildiyinin bariz nümunəsidir. Türkiyə Xarici İşlər Nazirliyi sözü gedən qərarın Türkiyə-Belçika münasibətlərinə də təsir göstərəcəyini deyərək, bunun regionda sülhün və sabitliyin təmin edilməsi səylərinə xidmət etmədiyini bildirib. Bu cür qərarlar Ermənistanın həqiqətləri qəbul etmə müddətini gecikdirərək məsuliyyətlərini boynuna götürməməyə təşviq edir deyə bəyanatda vurğulanıb. Dağlı Qarabağın Çaylaqqala və Köhnə Tağlar kəndində baş verən hadisələrdən sonra erməni silahlıları Ermənistana qayıtmağa başlayıblar. Konkretas xəbər verir ki, bu barədə mənim addımın blokundan deputat olan Sofia Ovsepyan Facebook səhifəsində yazıb. Deputat bildirib ki, təkcə Şirak bölgəsində olan könüllü dəstənin 72 üzvü ötən gün evlərinə qayıdıblar. Döyüşçülər deyir ki, artıq orada, Qarabağda hər şey qaydasındadır. Sülhməramlar ərazidə növbətçilik edirlər. Bugün daha bir könüllü dəstənin Şiraka qayıdacağı söylənilir. Rusiya Prezidenti Vladimir Putin Qarabağın Azərbaycan ərazisi olduğunu vurguladı. Əvvəl də Putin bu haqda danışmışdı, ancaq daha yumşaq formada. Putinin Qarabağın Azərbaycana aid olması barədə vurğusu təsadüfü deyil. Putin dəqiqliklə qeyd etdi ki, ermənilər bütün Qarabağı itirib. Axaraz xəbər verir ki, bu sözləri erməni mediasının açıqlamasında Rusiyalı politoloq Stanislav Tarasov deyib. Ermənistanda hakimiyyət uğrunda mübarizə getdiyi vaxt Azərbaycan Prezidenti İlham Əliyev daha çox iş görür. Dəqiq vurğu bəyanat gələcəklə bağlı. Əlbəttə, yaxın gələcək erməni və azərbaycanlılarının birgə sülh şəraitində yaşaması çətin görünür. Hazırda Ermənistanda vəziyyət çətindir və bu ölkə daxilində yanlış dəyərləndirmələrin nəticəsidir. İndiyə qədər erməni mediasından çox sayılı məqalələr oxuyuram və təəccüblənirəm ki, onlar vəziyyəti necə interpretasiya edirlər, nə baş verdiyini heç cür anlamırlar. Moderator az xəbər verir ki, erməni nəşrinin yaydığı məlumata görə bu haqda Xankəndidə, Xocalıdə, Əsgəranda, Ağdərədə, Xocavənddə və hələ də törtöküntüləri fəaliyyət göstərən separatçı terrorçu erməni rejimi Milli Təhlükəsizlik Xidməti adlanan qanunsuz qurum məlumat yayıb. Qarabağda hərbi əməliyyatlar üçün verilmiş silahlar 10 yanvar 2021-ci ilədək geri qaytarılmalıdır. Bu həm Arsaq Respublikasının, həm də aidiyyatı qurumlardan Dağlıq Qarabağda silah sursat almış erməni respublikasının silahları döyüş sursatlarını rabitə
çamadanlığını, rəsmi qeydiyyata alınan cihazlara, habelə digər xüsusi cihazları təhvil vermək lazımdır. Yanvarın 11-dən etibarən silah və sursatların qanunsuz saxlanması, daşınması Artsax Respublikasının qanunları ilə cəzalandırılacaqdır. Qondarma xuntanın yaydığı məlumatda belə deyilir. Xatırladaq ki, dünən terrorçu erməni xuntasının oyuncaq başçısı Aray Karutunyanın yeni hökumət təşkil etməsi haqqında xəbərlər yayılıb və bütün bunlar Qarabağda sülhü təmin etməli, 10 noyabr razılaşmasına əsasən ermənilərlə yanaşı azərbaycanlıların da qanun sakinləri olan yaşayış məntəqələrinə qayıdışına şərait yaratmalı olan Rusiya hərbi kontingentinin gözü qarşısında baş verir. Üstəlik separatçı erməni rejimi sülhməramlıların daha bir funksiyasını qanunsuz silahlı birləşmələrin tərksilah edilməsi işini də özü görür. Bütün bunlarla öz aləmlərində özlərini dünyada qanun işlər icra edən bir qurum kimi təqdim etməyə çalışırlar. Qoy separatçılar, terrorçular silahlarını bir yerə toplasınlar. Yəqin gün gələr dövlətimiz, ordumuz özlərini həbs silahlarını da müsadirə edər. BMT Habelə ABŞ, Fransa və Rusiyanın həm sədri olduqları ATT Minsk qrupu 30 il ərzində Dağlıq Qarabağ münaqişəsinin həlli prosesində heç bir iş görmədilər. APA-nın haberiydi.com-a istinadən verdiyi xəbərə görə bunu Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar jurnalistlərin suallarını cavablandırarkən deyib. O bildirib ki, ölkəsi bu məsələdə Azərbaycana lazımi dəstək verib. Azərbaycan işğal edilmiş ərazilərini özü azad etdi. 8 noyabrda Şuşanın azad edildiyi günü zəfər günü elan etdilər. Digər tərəfdən bu oyanış hərəkatı oldu. Türkiyə prezidenti Recep Tayyip Erdoğan və Azərbaycan Prezidenti İlham Əliyevin rəhbərliyi ilə daha geniş əməkdaşlığın təməli qoyuldu. Bu yaxınlarda Dağlıq Qarabağda ermənilərin atəşkəsi pozmasına da münasibət bildirən Müdafiə Nazirinin sözlərinə görə Azərbaycan qarşı tərəfə lazımı cavabı verib. O qeyd edib ki, təhsil-təlim çərçivəsində Türkiyənin Azərbaycanla əməkdaşlığı daha geniş və daha əhatəli olacaq. Türkiyə minlərlə azərbaycanlı zabitin təhsil aldığını bildirən Hulusi Akar, Türkiyə və Azərbaycanın müdafiə sənayesi üzrə əməkdaşlığının əhəmiyyətini də vurğulayıb. Ermənistanın baş naziri Nikol Paşinyan bugün Azərbaycanla sərhəddin Zəngilan və Qubadlı istiqamətində son vaxtlar baş verən proseslər haqqında danışıb. Yeni Səbazın məlumatına görə bildirib ki, Ermənistan Sünik vilayətində sərhədlərin demarkasiyasının yekunlarına əsasən özünün beynəlxalq səviyyədə tanınmış sərhədlərinə geri çəkilir və həmin sərhədlərin mühafizəsi üçün Rusiyanın sərhəd qoşunları cəlb olunur. Bugün Rusiyanın sərhəd qoşunları və digər qüvvələr Sünikdə sərhədlərin mühafizəsinə cəlb olunub. Bu təhlükəsizlik nöqteyi nəzərindən yeni reallıqdır. Paşinyan belə deyib. O, Sünikdə torpaqların verildiyi və ya belə təhlükənin yarandığı haqda iddiaları rədd edib. Məsələ ondadır ki, həmin istiqamətdə Ermənistan beynəlxalq səviyyədə tanınmış sərhədlərindən kənar sahələrdə hərbi əməliyyatların bərpa edilməsi ehtimalı yüksək idi və əgər orada belə eskalasiya baş versəydi, o zaman dalğa ortaya çıxacaq, bütün nəticələri ilə birlikdə Sünik vilayətinə, Ermənistan ərazisinə də çatacaqdı, deyə Paşinyan qeyd edib. ABŞ Rusiyadakı son iki konsulluğunu da bağlayacaq. Konkretas xəbər verir ki, bu barədə Associated Press agentliyi məlumat yayıb. Məlumata görə, ABŞ Dövlət Departament Kongresi bununla bağlı dekabrın 10-da Vladivostok və Yekaterinburgdakı konsulluqlarını xəbərdar edib. Azərbaycan Respublikasının Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Leyla Abdullayeva kütləvi informasiya vasitələrinə Belçika Krallığının parlamentinin Azərbaycana qarşı bəzi əsassız iddiaları əks etdirən qətnamə qəbul etməsinə münasibət bildirib. Bu ilin 17 dekabr tarixində Belçika Federal Parlamentinin Nümayəndələr Palatasının plenar sessiyası zamanı Dağlı Qarabağ münaqişəsinin davamlı həlli və atəşkəsin əldə olunması üçün Belçikanın və beynəlxalq qurumların təşəbbüslərinə dəstək adlı qətnamə layihəsi qəbul edilib. Məlumat verdiyimiz kimi Azərbaycan Avropa İttifaqı Əməkdaşlıq Şurasının iclasında iştirak etmək məqsədi ilə Belçika Krallığına işgüzar səfər edən Xarici İşlər Naziri Ceyhun Bayramov səfər çərçivəsində Belçika Krallığının baş nazirinin mavini Xarici İşlər, Avropa məsələləri, Xarici Ticarət və Federal Mədəniyyət İnstitutları üzrə naziri Sophie Wilmes ilə görüşüb. Daxili İşlər Nazirliyi vətəndaşlara müraciət edib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin müraciətində deyilir. Hər birimiz şəxsi məsuliyyətimizi artırmaqla koronavirus infeksiyasının doğurduğu təhlükəni bir an belə unutmamalı, özümüzü, doğmalarımızı, ətrafımızdakı insanları qorumalıyıq. Biz qorxunc virusla birlikdə karantin qaydalarına riayət etməklə qalib gələ bilərik. Biz birlikdə daha güclüyük.
Ermənistanın baş naziri Nikol Paşinyan yeni açıqlamalar verib. No Comment az Ermənistan mətbuatına istinadla xəbər verir ki, Paşinyan ona qarşı keçirilən hər hansı miting səbəbiylə istifa verməyəcəyini deyib. O bildirib ki, bu cür məsələlərdə xalqın ümumi fikrini əsas götürəcək. Qeyd edək ki, artıq bir aydan çoxdur ki, Ermənistanda Paşinyan əleyhinə etiraz aksiyaları keçirilir.